Mayın 10'da Heydər Əliyev mərkəzində xalqımızın ümummilli lideri Heydər Əliyevin anadan olmasının 93-cü il dönümü və faşizm üzərində qələbənin 71 illiyi münasibəti ilə rəsmi qəbul təşkil olunub. Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva mərasimdə iştirak ediblər. Faşizm üzərində qələbə günü münasibəti ilə bütün Azərbaycan xalqını təbrik edən Prezident İlham Əliyev ölkəmizin qələbənin əldə olunmasında həm ön, həm də arxa cəbhədə böyük rol oynadığını bildirdi. Müharibə veteranlarına bir daha öz hörmətini ifadə edən Prezident İlham Əliyev bu ilki qələbə gününü xüsusi ruh yüksəkliyi ilə qeyd edildiyini vurğuladı. Ötən ayın əvvəlində qoşunların təmas xəttində təxribat törətməyə cəhd edən Ermənistan qoşunlarına qarşı ordumuzun uğurlu əks hücum əməliyyatı keçirdiyini və bu əməliyyat nəticəsində bəzi ərazilərin işğaldan azad edildiyini xatırladan dövlət başçısı bu qələbə münasibəti ilə təbriklərini çatdırdı və dedi ki, aprel döyüşləri bir daha ordumuzun gücünü, xalqımızın həmrəyliyini nümayiş etdirdi. Azərbaycanın öz tarixi keçmişinə böyük hörmətlə yanaşdığını bildirən dövlətimizin başçısı müstəqilliyimizin ilk illərində 9 may qələbə gününün qeyd olunmadığını təəssüflə qeyd etdi və yalnız Ulu Öndər Heydər Əliyevin hakimiyyətə qayıdışından sonra bu bayramın xalqa qaytarıldığını vurğuladı. Sabah Ulu Öndərin 93-cü doğum gününün qeyd ediləcəyini deyən Prezident İlham Əliyev ümummilli liderin Azərbaycan naminə gördüyü işlərdən danışdı. Heydər Əliyevin səyləri nəticəsində Azərbaycanın həm Sovet İttifaqı dövründə, həm də müstəqillik illərində inkişaf etdiyini xatırlatdı. Dövlətimizin başçısı Ulu Öndərin hakimiyyətdə olduğu illərdə hər zaman milli dəyərlərin, milli mədəniyyətin təbliğ olunduğunu və diqqət mərkəzində saxlanıldığını qeyd etdi. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin yaranma səbəblərindən danışan Prezident İlham Əliyev bu münaqişənin süni şəkildə ortaya atılmış bir təxribat olduğunu və bu gün də Azərbaycanın bu təxribatın acı nəticələrini yaşadığını söylədi. Vurğuladı ki, ümummilli lider müstəqilliyin ilk illərində hakimiyyətdə olsaydı, Dağlıq Qarabağ münaqişəsi baş verməzdi. Dövlət başçısı 90-cı illərin əvvəlində Azərbaycanda hökm sürən siyasi və iqtisadi böhrandan danışdı. Ulu Öndərin hakimiyyətə qayıdışından sonra Azərbaycanın dinamik inkişafa qədəm qoyduğunu, Azərbaycançılıq məfkurəsinin formalaşdığını, çoxmillətli, çoxkonfensiyalı cəmiyyətin inkişaf prosesinin başlanıldığını qeyd etdi. Bildirdi ki, Heydər Əliyev müstəqil Azərbaycanın banisidir. Azərbaycanda xalq iqtidar birliyi inkişafımızın əsas şərti, sabitliyin əsas faktorudur deyən Prezident İlham Əliyev siyasətimizin mərkəzində Azərbaycan vətəndaşının onun qayğılarının dayandığını bildirdi. Qeyd etdi ki, dünyadakı iqtisadi böhrana baxmayaraq Azərbaycan bütün məsələlərin öhdəsindən uğurla gəlir. Çünki iqtisadiyyatın şaxələndirilməsi sayəsində siyasət davam edir. Əsrin müqaviləsi çərçivəsində aparılan işlər iqtisadi gücümüzü artırır. Neft-qaz sayəsində reallaşdırılan iri miqyaslı layihələri xatırladan dövlətimizin başçısı bugün bu istiqamətdə əlavə tədbirlərin görüldüyünü qeyd etdi. Prezident İlham Əliyev bildirdi ki, bugün beynəlxalq aləmdə etibarlı tərəfdaş kimi tanınan və fəaliyyətinə böyük rəğbətlə yanaşılan Azərbaycan mötəbər beynəlxalq tədbirlərin təşkilatçısıdır. Bu isə Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasına xidmət edir. Çünki ölkəmizə gələn qonaqlar bu həqiqətləri öz gözləri ilə görürlər. Gələcək inkişafla bağlı dəqiq proqramların mövcud olduğunu deyən Prezident İlham Əliyev indi əsas məsələnin Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli olduğunu söylədi və bildirdi ki, bu istiqamətdə biz öz mövqeyimizi danışıqlar prosesində gücləndiririk. Ermənistanla Azərbaycan arasında fərqin göz qabağında olduğunu bildirən dövlətimizin başçısı aprel döyüşlərinin Azərbaycan ordusunun istənilən vəzifəni icra etməyə qadir olduğunu bir daha nümayiş etdirdiyini vurğuladı. Dövlət başçısı çıxışını bu yol Heydər Əliyev yoludur. Biz bu yolla gedirik, gedəcəyik və Azərbaycan xalqının xoşbəxt gələcəyini təmin edəcəyik fikri ilə yekunlaşdırdı.